Mesela tutalım ki birisi kişi doğulup, o birisi kadın doğulup. Tapa bilmir özünü kadın kadınlıkta, kişi özünü kişilikte tapa bilmir, problem yaranır. Acı yaranır. Mesela bu homoseksualizm hele antik Yunan dövründe belliydi ve antik Yunan filozoflarının da eserlerinde, Sokrat'ın söhbetlerinde, Heraklit'te falan bulma olar bunun izlerini. Roma serkerdelerinin hamsında bu veya diğer homoseksual tecrübenin olduğunu tarihçiler qeyd edirlər. Ama hamısının da aileleri de var idi ve normal da uşaqları vardı. Çünkü problemi böyle bir gömücü şekilde təqdim eləmirdilər. Ve bu disfunksiyadır. Evlat dünyaya getirebilmirlər. Ondan sonra rol oynayırlar. Onlardan biri kadın rolunu oynuyor. O birisi kişi rolunu oynuyor. Halbuki orijinal kadın varsa sen sahte kadın rolünü niye oynayasan ki? Yani sen onsuz da imitasiya edirsən kadınlığı ve kişiliği. Ama bu taraftan deyirsən ki, yok biz ayrıca bir gendirik. Bilirsiniz Konfutsi'de böyle bir söhbət var idi. Deyirdi ki, adların islahı ilə məşğul olmaq lazımdır. Çünkü deyir, təbə təbə olmalıdır, hakim hakim olmalıdır, qadın qadın olmalıdır, kişi kişi olmalıdır, ata ata olmalıdır, oğul oğul olmalıdır. Yani her bir şey öz adıyla adlandırılmalıdır ki idare olunabilsin, haos yaranmasın. Bunlar ise bize ne teklif edirlər? Kişiye kadın diyecekler, kadına kişi diyecekler, bir başka bir cins getirecekler, tabiatta olmayan bir şey. Yani onlar özlerini rahat hissilesinler diye benim balam mənə ata demesin, anasına da ana demesin. Birinci partner, ikinci partner desin ki onların xətrinə deyə bilər. Bu onları diskriminasiya. Bu humanizm deyil. Bu qətiyyən humanizm deyil. Eyni zamanda məsələn biz Plutarx'dan oxuya bilərik ki Yunan ordusunda bu xeyli dərəcədə yayılmış bir iş idi. Hardasa bir 50%'a qədər 10% deyil. Yani o şeyi bize telkin demek istiyorlar ki hiç kimi zorla homoseksüel elemek olmaz. Bu yanlıştı. Zorla insanlar homoseksüel demek olar. Təbliğ eləyərsinizsə 10% yok, 50% de olar. Hatta 10% rəqəmi belə uyduruq bir rəqəmdir. 20. əsrdə cəmiyyətin özü feminin oldu. İnsanlardan daha çox tabiçilik tələb olunur. Bir məsələ var, məsələn, bu ümumiyyətlə kompleksli insanlarda çox vaxt baş verir bu şeylər. Və bu kompleksli insanları kompleksdən azad eləmək lazımdır ki, o vəziyyətdən çıxsın. Yenə deyirəm, insana özü olmağa yardım etmək lazımdır. Bizim yaratdığımız yaşam fəlsəfəsi isə insana özü olmağa yardım eləmir. Əksinə, özünü itirməyə kömək edirik. Salam Salam Yusuf aleyküm. Salam. Ben de yine de herkese katılan, yeni katılan herkese hoş geldiniz diyorum. Bugünkü mevzumuz homoseksüalizm ve bu mevzuya ilmi ve felsefi yanaşmaları değerlendireceğiz. Ümumiyyətlə, mən Müşfik müəllim, sizi hem dinlemek hem sizinle yani bu cür maraqlı mövzularda söhbət eləmək mənim üçün çox böyük bir həm şərəfdir, həm zevkdir. Yəni çox təşəkkür edirəm həm təklifimi qəbul elədiyiniz üçün. Sizin fikirləriniz həqiqətən də mənim üçün çox maraqlıdır. Yəni sizin yanaşmanız, bu mövzudakı baxış açınız, qatqılarınız. Çünki bu mövzu olduqca aktual, olduqca həssas bir mövzudur günümüzdə. Ve aslında çok çok uzun uzun danışılabilecek, çok detayları olan, çok anlaşılması gereken, bir taraftan da yani kafaları karıştıran, zihinleri bulandıran, yani neyin aslında nece olduğunun da çok da açık aydın olmadığı, biraz da bu bazı bu karışık spekülasyonlara da açık bir mevzu olduğu için bu mevzuların bence hakikaten de bu sahede, yani bu sahe olmasa bile bu mevzuda bilgisi olan, tecrübesi olan insanların
danışmağı çox vacibdir. Yəni cəmiyyətin bu mənada bilinçləndirilməsi mənasında, fərqindəliyin artırılması mənasında. Bu baxımdan yəni biz sizinlə bugün həm elmi tərəfini dəyərləndirəcəyik. Elmi tərəfində mən burada bəlkə öz qatqılarımı bu canlı yayın içində əlimdən gəldiyi qədər, bildiyim qədər ilə qatmağa çalışacağım ki, elmi tərəfi bu mövzunu ümumiyyətlə, yəni elmin fərqli-fərqli sahələrində çalışılır, araşdırılır, bununla bağlı fərqli-fərqli konsepsiyalar ortaya qoyulur. Mən daha çox reproduktiv və perinatal psixologiya baxış açısıyla dəyərləndirəcəm. Reproduktiv, yəni ürəmək, törəmə mənasına gəlir, çoxalma mənasına gəlir və bir elm sahəsi olaraq psixologiyaya son 10-15 il ərzində daxil olmağa başlayıbdır ki, əslində kökləri çox daha öncəsinə dayanır, ancaq yəni daha çox tibbdə çalışılan bir sahə idi. Psixologiyaya isə özəlliklə son 10-15 ildə daxil oldu və bu sahə Rusiya ekol olaraq Rusiya necə deyim, yəni Rus baxış açısı olaraq ayrıca bir öz mövcudiyyəti var. Bir de dünya literatı, yəni qərb literatur arası var bu mənada. Mən yəni hər ikisinə de da ağırlıqlı olaraq da Rus təcrübəsinə dayanaraq danışacağım. Çünki ən aktual, ən güncel çalışmalar məhz orada aparılır və daha objektiv yanaşmalar vurgulanır. Eyni zamanda perinatal dediyimiz psixologiyanın sahəsi, bu da doğum öncəsi müddəti, daha doğrusu hamiləlik öncəsi doğum sürəsi və doğumdan sonraki dönəmi ələ alan bir sahədir. Mən öz baxışımı bu nöqteyi nəzərlərdən vurgulayacağım. Sizdən de bu məsələnin fəlsəfi yanaşmasını, Qərbdə və Şərqdəki yanaşmaları çox maraq edirəm. Yəni necədir, necə baxılır, əslində necə olmalıdır, nədir? Bu şəkildə, yəni istəyirsiniz başlayaq. Yəni Şərqdə, Qərbdə, ümumiyyətlə fəlsəfədə homoseksualizm necə dəyərləndirilir, nədir? Bir vəziyyət olaraq, bir hal olaraq. Ümumən fəlsəfi problemi bunun odur ki, insan qəribə bir varlıqdır. Bəlkə də indi mövcudluqda hamısının xarakterində var bu. İnsanın forması var. Bir də insanın məzmunu var. İnsan gərək o formanı məzmunla doldursun. Yəni hazır deyil insan. İnsanın özü olmasına kömək eləmək lazım olur. Ətraf adamlar kömək eləyir, təbiəti kömək eləyir. Yəni insan baya bir aşama keçir özü olmaq istiqamətində. Bu ümumiyyətlə genel baxışdır. Yəni insanın problemi var. O özünü tapa bilmir. Homoseksualizm də bu böyük problemin içində yaranan bir qəzadır. Mənim nöqteyi nəzərimcə. Yəni özü olmaq problemi olan bir varlığın özünü tapa bilməməsinin bir şəkillərindən. Ümumiyyətlə insanın özünü tapa bilməsi, çox bilməməsi çox şəkilli şəkildə təzahür olur. Məsələn görsən Azərbaycanlıdır, doğru düzgün Azərbaycanlı ola bilmir. Özünü ola bilmir, sonra deyir ki, mən kosmopolitəm yəqin ki. Bütün dünyadır mənim vətənim. Öz vətəninə bağlı ola bilmir, kosmopolit olur birdən-birə. Nə bilim, müsəlman ola bilmir, xristiyan ola bilmir, nə bilim, budist ola bilmir, tapa bilmir özünü. Allahın onu dünyaya gətirdiyi coğrafiyada, formalarda, yəni bizim dünyaya gələndən bizim formalarımız var. Məsələn, tutalım ki, birisi kişi doğulub, o birisi qadın doğulub. Tapa bilmir özünü qadın qadınlıqda, kişi özünü kişilikdə tapa bilmir, problem yaranır. Acı yaranır. Sonuçta biz dahi kimlərə deyirik? Kimlərə əl çalırıq? Kimləri sevirik? O insanları ki, onlar özlərini tapıblar. Özünü tapan insan çox harmonik, çox xarizmatik bir şəxsiyyət olur. Psixoloji baxımdan çox güclü olur insan özünü tapırsa. Öz Allahın ona verdiyi şəklin içini tam doldurursa.
məzmunla. O açıdan insan çox mutlu olur. Amma yenə deyirəm, bu o qədər də asan proses deyil. İnsana yardım etmək lazımdır özü olması üçün. Bir də var bunun bu cinsi orientasiya məsələsi. Bu problemi də mən o məcrada görürəm ki, məsələ, xüsusilə bu oğlanlar üçün problemdir. Mən qadınlar arasında homoseksualizmi çox böyük bir problem hesab eləmirəm. Amma məsələn, oğlanlar üçün bu ciddi bir problemə dönüşür. Yenə deyirəm, bu məşhur şərqdə bir işarət var da, bunu hər kəs görüb, daosizmdən də gəlir, konfusiçılıqda da var. İnyan vəhdəti ki, kainat kişi və qadın enerjilərinin vəhdətindən yaranıb və ağ yan erkəkdir, qara hissə kölgə qadındır və ağın içərisində, erkəyin içərisində qadınlıq cücərir, dişinin içərisində də erkəklik cücərir. O yüzdən kişi haqqında daha çox kişidir demək mümkündür, qadın haqqında daha çox qadındır demək mümkündür. Və demək ki, seçim var da, yəni insan uşaqlığından kişi olmalıdır və qadın olmalıdır. Olmaya bilər. Yəni, məzmun öz formasını bulmaya bilər. Bu da ən çox nədə olur? Biraz da həssas tiplərdə olur. Həssaslıq nədir? Həssaslıq yan əlamətidir, qadınlıq əlamətidir. Amma o qadınlıq əlaməti olmalıdır kişidə də. Məsələn, Lao Tzu açıq şəkildə deyirdi ki, göylərin qapısı açılan zaman sən bir qadın ola bilərsənmi? Yəni, bunu erkəyə deyirdi ki, böyük filosof, bunu sonra bu yaxınlarda şairlər haqqında da eşitdim, hansısa bir dahi deyib, böyük filosofluq həmişə erkəyin içindəki qadınlıq başlanğıcının çiçəklənməsi ilə yaranır. Yəni, o həssaslıqdır, o irrasional tərəfdir, mistiklikdir. Bunlar insanda inkişaf eləməsə, insan daha dərin bilgilərin qapısını aça bilmir. Amma bu da təhlükəli bir şeylərdir. Yəni, insan həssas, bir uşağa bir çox aşırı həssaslıq verilibsə, o bunu idarə etməyə öyrənməlidir. Ona yardım eləmək lazımdır. Maalesef ona yardım eləmək əvəzinə bəşəriyyət keçmişdə də, indi də aşağı-yuxarı ifrat münasibət bəsləyibdir. Burada məsələn uzun illər daşqalaq eləmək, qovmaq, döymək nə qədər insanı məhv edici və sağalmaya, müalicəyə yönəlməyən bir şey idisə, indi də insanı pərçimləyirlər ona. Deyirlər, bu normaldır, sən busan. Və oradan çıxa bilmir sonra. Məsələ, məktəblərdə, Avropada çox oxumuşam bu barədə ki, psixoloq çağırır uşağı, deyir ki, sən tələsmə, deyir. Oğlan uşağına deyir ki, sən tələsmə, bəlkə hələ oğlanlar sənin xoşuna gəldi. Bunu oğlan uşağına demək olmaz, onun kafası qarışar. Kafası qarışar, sonra özünə gələ bilməz. Qaldıra bilməz o bunu. Uşağı məhv eləməkdir bu. Uşağa yardım eləməlisən onun kişi olması üçün. Sənsə əksinə onu dəfn edirsən orada. Və çox qəribə bir situasiya yaranıb ki, məsələ, 12-13 yaşında insan avtomobil sürə bilməz uşaq. Səs verə bilməz. Ölkənin taleyində iştirak eləyə bilməz. Amma 12-13 yaşında uşaqlara izin verirlər cinsini dəyişdirəcək əməliyyatlara getməyə. Özünü məhv etməkdə belə çıxır ki, uşaq azaddır. Yəni, bu qədər antihumanizm, bu qədər insanı bilgisizlik çox şaşırtıcıdır mənim nöqteyi nəzərimdən. Keçmişdə necə baxıblar fəlsəfədə? Məsələn, bu homoseksualizm hələ antik Yunan dövründə bəlli idi və antik Yunan filosoflarının da əsərlərində, Sokratın söhbətlərində, Heraklitdə falan bulmaq olar bunun izlərini. Orada insanlar buna çox sadə baxırdılar. Bir əyləncə kimi, bir nə deyim, ciddi olmayan bir hərəkət kimi, böyük problem kimi qavramırdılar. Hardasa məsələn, orduda çox geniş yayılmışdı bu.
demək olar ki, əksər tanıdığımız tarixə düşmüş Yunan və Roma sərkərdələrinin hamısında bu və ya digər homoseksual təcrübənin olduğunu tarixçilər qeyd edirlər. Amma hamısının da ailələri də var idi və normal da uşaqları vardı. Çünki problemi belə bir gömücü şəkildə təqdim eləmirdilər. Buna elə belə bir şey kimi baxırlar. Məsələn, heyvanlar aləmində də bu var. Məsələn, dişi tapa bilməyən aslan erkəklər bir-biri ilə homoseksual əlaqəyə girirlər. Amma erkək dişi tapınca məsələ çözülür. İndi buna indi psixologiyada biseksuallıq deyirlər ki, insan ümumiyyətlə biseksualdır. Amma ona yenə deyirəm, heteroseksual olmağa yardım eləmək lazımdır. Burada isə tam tərsinə baş verir. Yəni, keçmişdə bu cür yanaşırdılar. Sonra məsələn dinlər gəldi, monoteist dinlər. Dinlərdə bu daşlandı. Dinlərdə bu monoteist dinlərdə daşlanmaq bu fikri qovmaq deməkdir. Şeytanı daşlamaq ideyası kimi. Bu fikri qovmaq demək, bu pis şeydir. Buna yaxın durmayın deyir. Həm xristianlıq, həm yahudilik, həm İslam bunu rədd eləyir. Eyni zamanda uzaq şərq dinləri də bunu qəbul eləmir. Hinduizmdə, konfutsiçılıqda, daosizmdə və bəzən belə sərt tənqidi yanaşma var ki, siz öz qadınlarınızı qoyub kişilərin yanına niyə gedirsiniz ki, bu yaxşı bir şey deyil. Çünki insanların həqiqətən seksual orientasiyasında xeyli bir pozğunluq ola bilir. Bu, və siz psixoloq kimi bilirsiniz ki, hardasa 80-lərin sonuna qədər bu seksual pozğunluq kimi qəbul edilirdi. Yalnız ondan sonra bunu xəstəliklər siyahısından çıxartdılar, tibbi xəstəliklər siyahısından və bunu norma kimi qəbul edədilər. Lakin o vaxtdan bu vaxta kimi də vəziyyət dəyişib. Genderlərin sayısı gəlib çıxıb hardasa 80-ə. Bir təyyarəyə aşiq olan adam da deyir, mən ayrıca genderəm. Yəni, insanın seksual pozuntularının sayı hesabı olmaz ki, bunların sırasında hər şey heyvana aşiq olmaq da ola bilər, əşyaya aşiq olmaq da ola bilər, hər şey ola bilər orada. Və bunların hamısını mı norma elan edəcəklər? Yəni, real obyekti başqa bir obyektlə əvəz edir insan seksual fantaziyalarında və onun duyğuları normal məcradan çıxır, deyək ki, normal olmayan məcraya gəlir. Mən yaralayıcı sözlər söyləməkdən çəkinirəm. Təbii ki, bu insanlara yardım eləmək lazımdır. Amma eyni zamanda onu vurguluyorum ki, indiki münasibət yardıma xidmət eləmir. Yəni, insan acı çəkir. Cəmiyyətdə acı çəkir və bu disfunksiyadır. Evlat dünyaya gətirə bilmirlər. Onsuz da evlat dünyaya gətirə bilmirlər. Və ondan sonra rol oynayırlar. Onlardan biri qadın rolunu oynayır, o birisi kişi rolunu oynayır. Halbuki orijinal qadın varsa, sən saxta qadın rolunu niyə oynayasan ki? Yəni, sən onsuz da imitasiya edirsən qadınlığı və kişiliyi. Amma bu tərəfdən deyirsən ki, yox, biz ayrıca bir gendirik. Bu açıdan məsələn, qərb fəlsəfəsində belə bir dəyər var, Okkam ülgücü. Okkam ülgücü onu deyir ki, mahiyyətləri gərəkdiyindən artıq çoxaltmayın. Əgər, məsələn, sadə desəm də, bir masanın ən azı 3 ayağı ola bilərsə, bunu 4, 5, 6, 7 eləməyə ehtiyacı yoxdur. Bir məsələni ən sadə təməllərlə izah etmək mümkündürsə, onu daha fazla təməllərlə izah etməyin və bu yer dünyası, bu mövcudluq iki başlanğıcla çox gözəl izah olunursa, qadın və kişi başlanğıcı ilə bu mahiyyətləri artırıb yeni-yeni cinslər, genderlər üretməyiniz təfəkkürə qarşı cinayətdir, mənaya qarşı cinayətdir və bu o kodları dağıtdığı üçün böyük bir haos gətirəcək arxasıca. Mən bu barədə dəfələrlə videolarımda da deyirəm, yazılarımda da göstərirəm ki, bu çox təhlükəsiz virus buraxırsınız təfəkkürünüzə, xəbərinizdə olmadan, məsuliyyətsizcəsinə. Bilirsiniz, Konfutsiyada belə bir söhbət var idi. Deyirdi ki, adların islahı ilə məşğul olmaq lazımdır. Ona deyirlər ki, məsələn, sən hakimiyyətə gəlsən, neyin yersən deyir, hakimiyyətə gəlsəm ilk öncə adların dəqiqləşdirilməsindən başlayaram. Çünki deyir,
Təbə təbi olmalıdır, hakim hakim olmalıdır, qadın qadın olmalıdır, kişi kişi olmalıdır, ata ata olmalıdır, oğul oğul olmalıdır. Yəni hər bir şey öz adı ilə adlandırılmalıdır ki, idarə oluna bilsin, xaos yaranmasın. Bunlar isə bizə nə təklif edirlər? Kişiyə qadın deyəcəklər, qadına kişi deyəcəklər, bir başqa bir cins gətirəcəklər, təbiətdə olmayan bir şey və bunu ilə də durmurlar. Başa düşürsünüz, onları rahatlamaq üçün, sakitləşdirmək üçün. İndi qərb, məsələn, müasir qərbin humanizmi gəldi də, əslində qərbin fəlsəfəsi xristianlıq idi, o da şərqdən gəlməkdi. O da bunu dışlayır, deyir ki, bu mənəvi sapıntıdır. İndi xristianlar xristian ola bilmirlər. Hardasa öz kitablarına sadiqliyini qoruyanmırlar, çünki elə çox güclü prinsiplər salıblar ki, Avropa ictimai həyatına. Onlar məcburdular ki, öz müqəddəs kitablarını da qorxa-qorxa, 80-80-ə şərh eləsinlər. Yox, burada bu o deyildi, burada bu deyildi. Yox, bu bunu pis deyir, bu yaxşı bir şey deyil deyir. Bu doğru mənəviyyata aparmır deyir, bundan çəkinmək lazımdır. İndi isə əksinə reklam eləyirlər. Yəni onların xətrinə dəyməsin deyə gəlin ana-ata anlayışlarını dəyişək. Birinci partnyor, ikinci partnyor deyək ki, xətirlərinə dəyməsin, onlar özlərini dışlanmış hiss eləməsinlər. Bu qəzadır. Bu qəza olur. Məsələn, deyəm ki, liliputlar var da, cırtdan insanlar var. Boyu çox balacadır, onlar əziyyət çəkirlər. Çünki digər insanların boyuna hesablanmış, normal, məsəl üçün, sayılan boylara hesablanmış avtobuslara minirlər, şeylə gedirlər, ondan sonra digər nəqliyyat vasitələrinə gedirlər, işə gedirlər, bütün rəflər onların boyuna uyğun deyil. Onlar əzab çəkirlər, bu həyatın qəzalarıdır, nələrsə düz gəlməyəndə insanlar əzab. Amma indi o özünü yaxşı hiss eləsin deyə bütün çoxluq üçün o balaca avtobuslarımı düzəldək biz. Salaq onları da qoz qabığına əylə-əylə gəzsinlər. Bu humanizm olarmı? Bunun nəyi humanizmdir? Yəni, onlar özlərini rahat hiss eləsinlər deyə mənim balam mənə ata deməsin, anasına da ana deməsin, birinci partnyor, ikinci partnyor desin ki, onların xətrinə deyə bilər, bu onları diskriminasiya, bu humanizm deyil. Bu qətiyyən humanizm deyil. Və sonuncu bir nöqtəni də deyim bununla bağlı, o da indiki insanların, indiki qərb humanistik, belə deyən, transhumanistik fəlsəfənin qətiyyən təbiətə baxmamasıdır. Çox qəribə bir şeydir. Təbiətşünaslığın inkişafı üzərində qurulan müasir texnokratik Avropa sivilizasiyası bu məsələdə təbiətə baxmaq istəmir. Hər şeydə təbiəti gözəl öyrənirlər, imitasiya edirlər, gözəl təyyarələr, raketlər düzəldirlər və s. və s. də təbiəti öyrənərək bunu yapırlar. Amma insanın təbiətinə qarşı çox sayğısız yanaşırlar. Ümumiyyətlə, belə bir yanaşma var ki, biz nə istəsə insanı onu yaparıq. İnsanı bir proqramlaşdırılmış robot kimi görürlər. Düşünürlər ki, onun beyninə nə yazsalar, onu da əldə eləyərlər. Bir xeyli zamandır bu düşüncədədirlər. Ona görə də mən məsələ hər dəfə deyəndə ki, Bu varlığın fabrik ayarları var da, bu qadındır, bu yalnız qadın kimi xoşbaxt ola bilər. Bu kişidir, bu yalnız kişi kimi xoşbaxt ola bilər. Siz nə isə imitasiya eləyə bilərsiniz, nə isə norma elan eləyə bilərsiniz, amma o bundan norma olmayacaq. Araşdırmırlar, göstərmirlər dəfələrlə ki, məsələn, o əməliyyat edib cinsini dəyişən adamların 10 il sonra aqibəti necə oldu. Olan bir çoxsu peşman oldular, geri qayıtmaq istədilər mümkün olmadı. Onlar barədə niyə danışmırsınız? Bu nə eksperimentçilikdə aparırsınız? Tamamilə yeni bir mədəniyyət formalaşdırırsınız. Yeni bir mədəniyyət. Nağıllarımızı oxumaq zolduq. Nağıllarımızı ki, orada məsəl üçün nənədən, babadan danışardılar, anadan, atadan danışardılar. Transformasiya eləyirsiniz. Hollywood çəkir nağılları və öz bildiyi kimi artıq. Bizim həyatımıza bunu, yenə deyirəm, əgər qədim Yunanistanda, qədim antik dünyada bu çox cüzi bir şey idisə, indi bizə təlqin edirlər ki, bu 10%-dir. Bu,
Bu 10% yox, bu 50-60% da ola bilər. Məsələn, tarix bunu göstərir. Qədim müqəddəs kitablarda Sodom və Hamora şəhərlərini təsvir edirlər ki, tamamilə azğınlaşmışdılar. Eyni zamanda, məsələn, biz Plutarxdan oxuya bilərik ki, Yunan ordusunda bu xeyli dərəcədə yayılmış bir iş idi. Hardasa bir 50%-ə qədər, 10% deyil. Yəni, o şeyi bizə təlqin demək istəyirlər ki, heç kimi zorla homoseksual eləmək olmaz. Bu yanlışdır. Zorla insanları homoseksual eləmək olar, təbliğ eləyərsinizsə 10% yox, 50% da olar. Hətta 10% rəqəmi belə uyduruq bir rəqəmdir. Yəni, demirəm ki, belə bir fenomen yoxdur. Belə bir fenomen var, dediyim kimi, insanın özü ola bilməmək kimi bir qəzası var. Və orada insana yardım eləmək əvəzinə onu onun xətasına, estetik yer dəyişməsinə gömürlər. Bu qədər mən birinci sualla bağlı bunları qeyd eləmək istəyərdim. Çox sağ olun, Müşfiq mən. Bu arada mən səsim yaxşı eşidilirmi hal-hazırda? Gəlirəm. Aha. Yəni vurğuladığınız şeylər həqiqətən də ciddi, nəzərə alınması gərəkən məqamlardır. Bəlkə mən də burada, yəni siz danışarkən, mən də burada öz mövqeyimdən yola çıxaraq kəndimcə dəyərləndirmələr etdim. Onları paylaşmaq istəyirəm. Ümumiyyətlə, bu cinsi orientasiya ilə bağlı, yəni başlanğıcda anlaşılması gərəkən, bilməyimiz lazım olan bəzi məqamlar var ki, hansı ki, yəni buradakı bilməməzlik, buradakı necə deyim, yəni bəlkə də buna bir cahiliyyət də deyə bilərik. Fərqindəliksizlik əslində bizi bu müxtəlif xaosların içinə aparır. Yəni biz bilmədiyimiz zaman əslində nəyin nə olduğunu, necə olduğunu, bir doğrusunu bilmədiyimiz zaman çox müxtəlif təsirlərə tezliklə məruz qala bilirik. Ona görə yəni burada düz mən yəni elmi tərəfdən bunu açıqlamağa çalışacağam, amma yəni elmi tərəfdən açıqlamadan öncə biraz yəni bəlkə elmin özünü biraz açıqlamağa ehtiyac olacaqdır. Burada sizdən də dəstək almaq istərəm mən. Yəni mən düzdür. Qərb elmindən, qərb çıxışlı çalışmaları takip edirəm, onları izləyirəm, oxuyuram. Öz çalışmalarımda yer verirəm. Ancaq bir də eyni zamanda yəni şərq fəlsəfəsinə də mənim çox ciddi marağım var, araşdırıram, oxuyuram. Və burada bir necə deyim, öz bu araşdırma sürecində, çalışma müddətində qarşıma çıxan yəni elmlə, yəni elmin yanaşması, elmin formalaşma müddətində bu cür baxış açısı məndə yarandı. Bəlkə sizdən də geri dönüş alsam yaxşı olar mən bu mənada. Necə? Yəni hal-hazırda qərb elminə baxanda dediyiniz kimi daha çox belə eksperimental olaraq yola çıxır hər şey. Yəni məsələn bir çalışma aparılır, hansısa bir eksperiment aparılır və bunun olasılıqları, bunun olabilirliliyi göz önünə çıxarılır və daha sonrasında üstündən bir müddət keçdikdən sonra əslində bunun yanıldıcı olduğunu, onun əksik tərəflərinin olduğunu vurğulayan yeni bir, başqa bir çalışma ortaya, yeni bir konsepsiya ortaya çıxarılır. Yəni biz bunu qərbin çox müxtəlif olan teoriyalarında, konsepsiyalarında görə bilərik. Yəni sürekli bir-birini rədd edən, bir-birinə qarşı çıxış edən konsepsiyaları görürük. Bu hər sahədə, elmin hər sahəsində, yəni qərb elminin hər yerində gördüyümüz hallardır. Təbii ki, bununla bərabər də çox müsbət halların da olduğunu gözləmləyirik. Yəni insanlığa həqiqətən də faydalı olacaq məqamları da var. Və qərbin çalışmalarına baxdığımızda bir də eyni zamanda bunu da mən gözləmləyirəm. Daha çox insanların, yəni teorisyenlərin öz şəxsi təcrübəsindən yola çıxaraq hərəkətə keçilir. Yəni, mən bir öz həyatımda, şəxsi həyatımda bir təcrübə yaşayıram
Ve bu təcrübəni eğer elimde bir konsepsiya yaratmak için bir fırsat varsa, bunu bir konsepsiyaya dönüştürürüm. Ve ben bunu öz xüsusi təcrübəmi, öz yani ümumiyə integrasiya ettirmek istəyirəm. Yani xüsusidən ümumiyə keçiş. Biraz şərqe baktığımızda, yani şərqin felsefesine ya da ilmine baktığımızda ki bu ikisi orada birbirinden ayrı olmadığını düşünürüm. Burada ne var? Yani ümumiden xüsusiye doğru geçiş var. Yani insanlar değil, felsefe var. Filozoflar değil, daha çok felsefe var. Ve ümumi konsepsiyadan yola çıkarak xüsusi fikirler ya da farklı felsefe mektepleri yaranabilir, ilim mektepleri yaranabilir. Ancak onların ortak nöqtəsi, ortak dayanağı yine gelir eyni yerde dayanır. Yani farklı dillerde danışırlar ama eyni şeyi danışırlar neticede. Bu eyni bu mövzuyla bağlı da, yani bizim bugünkü mövzumuz olan homoseksualizm ya da bu gender çalışmaları, kadın çalışmalarında da karşımıza çıkır. Çünkü ne görürüz? Farklı feminist teoriyaların olduğunu görürüz. Gender teoriyaların olduğunu görürüz ve bunlar hamısı birbirlerinin kusurlarından yola çıkarak inkişaf ediyorlar. Dolayısıyla yani böyle bir karmaşanın içindeyiz biz. Ancak bazı çalışmalar var ki bu çalışmalar bize müəyyən bir fikirler verir. Yani homoseksualizmin menşeini, onun yaranma hallarını değerlendirmemiz için bize hardasa bir dayanak noktası da kazandırır ki özellikle yani bu reproduktif psixologiyada, reproduktif tibbe baktığımızda ne görürük? Oryantasiya diye yani cinsel oryantasiyaya baktığımızda daha çok bir neçe kategoriye bölür. Ümumilikte her bir homoseksual eğilimi, yönelimi biz ayrı ayrı değerlendirsek çok çok farklı orada örüntüler görebiliriz. Yani çok farklı şeyler var içinde. Muhtelif yani durumları, halları içinde barındırır. Ancak ümumilikte eğer nezer getirsek ne görürük? Birinci olan yani həqiqi belki homoseksualizm diyebiliriz. Varoluşsal homoseksualizm dediğimiz genetik seks homoseksualizmden bahsedebiliriz. Var Genetik mıydı? dediğimiz var. Nece var? Bu birinci merhalede yani genetik olan formda bir insanın töreme anında, törediği anda yani kadınla kişinin o sperma ve yumurta hücreleri birleştiği anda orada bilirsiniz yani bir kromosom seçimleri gerçekleşir. Ve bu kromosom seçimlerinde yani X ile X birleştiğinde kadın genotipi X ile Y yan yana geldiğinde de kişi erkek genotipi formalaşır. Bu yani bu genotip orada formalaşır. Bu bir kişi tipini, bu da bir kadın tipini formalaştırır. Ancak daha sonraki merhalelerde ki oraya daha sonraki merhaleye gelmeden önce burada bazı anormal hallar da oluşabilir. Yani diyelim ki X genlerinin yoksunluğu olanda ki bunlar anormal hal kimi literatüraya kaydolunur. Bu cür hallar olanda buna X sıfır olarak biz görürük. Ve X sıfır burada neyi gösterir? Bir kadın olarak kadın bedeninde dünyaya gelir bir insan. Ancak yani Azerbaycan dilinde yani matka dediğimiz yani rahim dediğimiz organı olmayabilir. Rahim olmayabilir ya da yumurtalıkları olmayabilir ya da kadınsı o töreme organlarının yoksunluğu olabilir. Ya da çok hassas, çok haddinden artık çok hassasiyete sahip olabilir. Adaptasya kabiliyeti çok düşük olabilir. Yani kadın bedeninde ancak kadınsı özelliklerin yani defeminizasyon yaşayır. Feministik özelliklerinin çok haddinden artık çok olması ya da çok az olmasıyla birlikte bir anormal vaziyet yaşayabilir. Yani bunlar hamısı anomali olarak kayda alınır. Ya da o genotip yaranarken bu
Y hormonlar, Y geninin çokluğundan beraber iki Y'li, iki Y'li genotipler yaranabiliyor ki burada da haddinden artık yani normundan artık derecede agresif, saldırgan bir hal taşıyan kişi formları karşımıza çıkar. Bunlar çok cüzi haller olarak karşımıza çıkar. Ancak bu formun bir de sonraki aşaması var. Yani cinsi oryantasyadaki formalaşmanın bir de bunun morfoloji tarafı var. Bu morfoloji hal nece karşımıza çıkar? Ana betninde. Yani özellikle o formalaşan XX ya da XY dediğimiz genotipler ana betninde özellikle 6. ve 12. hafteler arasında kadın ve kişilik töreme organlarının, cinsel organların yarandığı, o formalaştığı merhalede ana betninde ya həddindən artıq çox strese məruz qalındığında, ya da hansısa hormonal təsirlərə məruz qaldığında, burada cinsi oryantasiyada dəyişimlər ortaya çıxa bilir. Və bu necə olur? Normalda necə olur? Yəni, deyək ki, bir qadın, bir qız uşağının ana bətnində cinsi orqanları, cinsi formalaşarkən qadın ananın estrogen hormonundan beslenerek öz kadınlığını formalaştırır. Ve eğer burada, eğer kız uşağıdırsa bu, hansısa muhtelif sebeplerden ötürü, yani bu çevresel faktörler olabilir, sosyal faktörler olabilir, etraf mühitle bağlı olabilir, hansısa testosteron içeren, hansısa muhtelif hormonal preparatlarla olabilir, bunların tesirinden beraber eğer yüksek miktarda testosterona məruz qalırsa qadın, yəni qız uşağı, bu səfər nəyi görə bilirik? Burada qız uşaqlarının maskulin tərəfləri çox inkişaf edir. Yəni qız bədənində əslində qadın olaraq, qadın genotip olaraq qadın, amma fenotip olaraq bir maskulin bir formda dünyaya gəlir. Kişilərdə isə bunu necə görürük? Əgər o esnada yani oğlan uşaqlarında bu müddət yani 6 ve 12. hafteler arasında testosterona ihtiyaçları var. Kişi cinsel organlarının formalaşması için, reproduktif organların formalaşması için. Burada eğer yeteri kadar, kifayet kadar testosteron alabilmirse anadan ve ya da ki yani anadan bir başa almır zaten bunu öz yumurta hücreleri aracılığı öz yumurtalıklarından alır bunu. Eğer orada yine de yüksek derecede strese maruz kalınırsa ya da hansısa kadın hormonlarına maruz kalırsa ya da stres faktörleri dediğim ki bunlara maruz kalırsa burada kifayet kadar testosteron alabilmediği için bir fenotip olarak burada demaskulizasyon yani kadınlığı kişiliğin azalması ve kadınlık hormonlarının çoğalmasıyla beraber genotip olarak bir kişi dünyaya gelir ancak bir yani kişi kadın formunda daha çok feministik taraflarının ağır bastığı bir form alır. Ona göre de yani özellikle perinatal psikoloji ana betninde bu cinsiyet organlarının, cinsel reproduktif organların oluştuğu, geliştiği aşamalarda bu ana betnindeki strese çok dikkat yetirir. Bu merhaleli, bu erefelerdeki alınan preparatların içeriğine çok dikkat yetirir. Buralarda doğru düzgün yanaşmalara oldukça dikkat. Özü de bir şey diyeyim size. Yine bu siz misal çektiniz o hormonal çatışmazlıktan yaranan halları. Bunu mesela homoseksüallar birisi pasif olurlar da pasif tarafı tutalım özünü kadın kimi hissedilen erkeğe şey. Ama bir de bunların müşterileri var aktif hissesi. Onların mesela hormonal hiçbir eksikliği falan yoktu. Orada uca artık sırf tercihti, seksual tercihti.
artıq psixologiyadır, başqa bir psixologiyadır. Psixoloji səbəblər var artıq sırf olaraq. Deyim ki, burada da psixologiya rol oynayır, amma orada daha çox. Yəni işin bir tərəfi yalnız budur. Digər tərəfi də onu istəyənlərdir. Bunun davamı da var. Davamında necə olur? Artıq yəni bu bir bundan sonrası. Çünki bizim əslində bütün meyillərimiz, yəni genetikadan, gendən bağımsız olan əslində heç bir şey yoxdur. Sadəcə çevrəsəl faktorlar, sosial faktorlar bizdəki bəzi o formların oyanmasına, inkişaf eləməyinə, tetiklənməsinə, hərəkətə geçməyinə, hətta və hətta genin dəyişməyinə belə səbəbiyyət verə bilir. Yəni genetika dəyişə bilə bilir bundan dolayı. Ona görə də yəni bunun davamındakı oluşan formlarda necə olur? Artıq gelişim, yəni doğumdan sonraki mərhələ devreye girir. Yəni uşağın dünyaya gəldikdən sonraki artıq öz cinsel kimliyini tanıyana qədər, oturtana qədər, onunla barışana qədər və bütünləşə nə qədər, yəni cinsel kimliyini qəbul edənə qədər ki mərhələdə, burada artıq devreyə sosial faktorlar girir. Yəni bu artıq toplumsal cinsiyyət dediyimiz, gender dediyimiz, ictimai cinsiyyət dediyimiz şey ortaya girir. Və ictimai cinsiyyət dediyimiz şey bunlar bizim uşaqlıqdan etibarən inkişafımızın müxtəlif mərhələlər, yəni bu mərhələlər çox aşamalıdır. Onlara yəni hal-hazırda girməyəcəm, amma yəni bu mərhələlərin hər birində biz ictimai kimliyi, ictimai cinsiyyəti necə tanıyırıq? Onunla necə tanış oluruq? Ondan necə ilham alırıq? Yəni qız uşağı isə öz qadınlıq kimliyini anası vasitəsilə öyrənirsə, atası ya da onu əvəz eləyən kişi faktoru hər kimdirsə, onunla da bir kişi kimliyini tanıyır. Oğlan uşağı isə öz kişilik formlarını cəmiyyətdəki və yaxınındakı kişi cinsləri vasitəsilə, qadın kimliyini isə, qadın cinsiyyətini isə yaxınındakı və cəmiyyətdəki qadın kimliklərindən tanıyır. Ona görə də yəni ictimai cinsiyyət bizim bundan əvvəl bəhs elədiyimiz yəni həm genetik cinsiyyəti, həm də morfoloji, yəni daha sonrasında formalaşan kimliyin formalaşmasında diğer ikisinden daha da güvvətlidir. Və sizin biraz öncə dediyiniz o tələb eləyənlər və bu tələbə qarşılıq verənlər, orada çox maraqlı bir şey var ki, burada özəlliklə də kişi homoseksuallarda qarşımıza çıxır. Burada bir tərəf, yəni iki tərəfdən biri çox vaxt, çox halda biri kişi tərəfi təmsil edir, digəri isə qadın tərəfi təmsil edir. Kişi tərəfi təmsil edən tərəfdə belə bir mövqe var. Yəni əslində o bir genetik bir pozuntudan daha çox burada nəyi görürük? Daha çox bir yönəlim var, bir dəyişim var, yəni bir tərcih var, bir seçim var. Çünki o kişi olaraq yenə öz mövqeyində qalır. Yəni qadın roluna girmir. Kişi doğulub və kişiliyi təmsil edir və öz mövqeyində qalır. Əslində burada bir necə deyim, eğilim var, burada bir yönəlim var. Burada sonradan dəyişən bir şey var. Doğumdan sonra ontogenezdə dəyişən bir şeylər olduğunu görürük. Digər qarşı tərəfdə isə, yəni kişi olaraq doğulan, amma özünü qadın kimi hiss eləyən, yəni özünü qadın bədənində hiss eləyən ya da özünü o cür qələmə verən tərəfdə isə nəyi görürük? Burada bir genetik bir, daha çox ağırlıqlı olaraq morfolojik bir problemdən və pozuntudan bəhs eləyə bilərik. Hər nə qədər ki, hal-hazırda bunu bir pozuntu olaraq qələmə verilmir, daha çox yəni ego mərkəzli bir məsələ olaraq qələmə verilir. Pozuntu yəni 73-cü ildə artıq literaturadan çıxardıldı. Yəni bunu sadəcə bir necə deyim, yəni bir hal, bir vəziyyət olaraq, bir norma olaraq ortaya konuldu. Ancaq
Yani çalışmalar özellikle de yani bu reproduktif psikolojide yapılan çalışmalar gösterir ki özellikle yani kadın formunda özünü gösteren homoseksüel kişiler onlarda genetik bir pozuntu. Diğerinde ise ontogenetik yani inkişafa dayalı doğumdan sonra ilerleyen yaşlarda formalaşan bir pozuntudan sohbet edebiliriz. Ve burada farklı yanaşmalar var her ikisine de. Yani her iki homoseksüel cütlüğün her ikisine farklı farklı yanaşılması lazımdı. Ve bununla da kalmır sadece. Burada mesela kadın cütlüklerde farklı haller baş verir. Biseksüel cütlüklerde farklı haller baş verir. Ve yani dediğiniz gibi bu oryantasya növlerinin çeşitlerinin sayı gittikçe çok çok muhtelifleşmeye başlıyor ve her birini aslında ayrı ayrı incelediğimizde ne görürüz? Yani çok farklı haller meydana çıkar. Çok individual değerlendirilmesi lazımdı ve en esası da içtimai tesirin, bu toplumsal cinsiyet dediğimiz, gender dediğimiz kavramın tesiri çok yüksek derecede son dönemlerde, son illerde karşımıza çıkar. Belki yani bundan biraz bahsedebilirseniz çok sevinirim Işıklı. Ne toplumsal terefi. Aslında ben Aha. bayağı dedim onlarla bağlı ama bir iki yine de elave edeyim de. Bizim hayat terzimizde evvelki mesela 200 yıl önceki hayat terzinden keskin farklanmaya başladı 20. asırda. Cemiyetin özü feminin oldu. İnsanlardan daha çok tabiçilik talep olunur. Mesela muharebeler yoxa çıxdı. Düzdür, böyük müharibələr oldu, dəhşətli müharibələr oldu. Amma əvvəlki həyat tərzi yox oldu. Yəni kiçik məhəllə müharibələr olurdu. Kişilər nə üçün dünyaya gəldiklərini bilirdilər. Daha çox savaş üçün, məsələn, daha çox müdafiə üçün və kişi kultu yetərincə idi. Sonra isə zaman elə dəyişməyə başladı ki, insanlardan daha çox, yenə deyirəm, tabiçilik, daha çox feminin işlərin nüfuzu artdı. Və bunu da açıq demək lazımdır. Yəni, bugünün özündə də feministlər nə qədər etiraz eləsələr də ki, böyük sıxıntılar yaşayırlar şey açısından, nədir onun adı? Baskılar hiss edirlər, amma əslində qadın nişan altında gedir son 10 illiklər. Baxırsız, adicə iş qəbullarında da qadınlar çox rahat işə düzələ bilirlər, nəinki kişilər iş tapa bilirlər özlərinə. Ona görə də uşaqlarda bir rol model üstünlüyü var. O oğlan uşaqları belə ailədə əsas anadır diyə düşünməyə başlayıblar. Düşürsünüz mü? Buna ait çok anekdotlar koşullar son zamanlar ama insanlar o şeye gülerler ki o şey hakikaten gerçekleşmeye başlamıştır. Absürt de olsa gerçekleşmeye başlamıştır ve atanın bir güç, agresiya hardasa mənbəyi kimi, müdafiye mənbəyi kimi özünü ifade etmesi azalıbdır. O açıdan kadın esas bir obraza dönüşübdü. Mən deyir, ən əsas olacağım evde, uşaq deyir, anam kim olacağım. Çünkü ana ona ən əsas gəlir. Onsuz da uşağın həyatında ana böyük rol oynayır. Bir de o məsələn atanın əzilmiş statusu ilə üz-üzə gəlirsə, onun rol model örneği dəyişmiş olur və ona çətin olur. Bir de insanda belə bir şey var. İnsan özünü ne hissetmeye başlayırsa ona dönüşür. İnsanda insan idraki belə qurulubdur ki, onun başqalaşmaq, başqasıyla empati kurmaq, çox dərindən onu içərdən hiss eləmək qabiliyyəti vardır. Ona görə bu metamorfozlar işe düşərsə, insanı buradan xilas eləmək çox zor olar. Təbii ki, siz deyən hormonal problemli çox az bir qisim, çox az bir qisim insanlar həmişə olub və həmişə də olacaq. Amma genelliklə bu psixologiya ilə bağlıdır, bu estetik zövqün
korreksiyasıyla bağlı problemdi. Yani bu insanlar yeniden seksüel zövgünü korreksiyelemek lazımdı, yöneltmek lazımdı. Bir mesele var, mesela bu ümumiyyətlə kompleksli insanlarda çox vaxt baş verir bu şeyler. Ve bu kompleksli insanları kompleksten azad eləmək lazımdır ki o vəziyyətdən çıxsın. Kompleksten de azad eləyən şey neydi? Əvvəllər mesela kollektivin böyük olması idi. Ailede çok uşaq olurdu, bir yerde bir komanda kimi. İndi uşaq birdi, ikidi ve o kollektiv görmür ki egosunu orada əridə bilsin. Onun egosu bir yük olur ona. Bir balaca birisi bir şey dese ki, ya sen zayıf oğlansan, sen nesen, özünden xoflanar oradan çıkar. Ya sen geçen kız değilsen, sen kişi oxşuyursan, buna böyle bir şey deseler, o artık onun içinden çıkabilmir. Çünkü tənhadır indiki insanlar. Onun mühiti yoktu öz egosunu eritmek için. O öyle hep tek kalır, tek kalır. O yaralarını yalayan heyvan kimi. Öz egosunun yaralarını yalaya yalaya onları sağaltmır. Onları daha da derinleştirir. Ve o egosu yaralanmış, komplekse düşmüş insanın ise seksüel orientasyalarında sapmalarda çok rahat baş verir. Çok rahat baş verir. Yardım etmek için, yine derim, psixoloqların işlemesi lazımdır. Psixoloqların işlemesi de ise mühit değişmelidir. Həyat tərzi dəyişməlidir. Uşaq həm ana modeli görməlidir, həm ata modeli görməlidir. Fikir verin, məsələn, kişilərin maaşlarının aşağı olduğundan, yüksək olduğundan şikayətlənirlər. İndi feministlər istəyirlər ki, bərabər olsun, zaten də bərabərdir. Amma bu bərabərliyi kişiyə sərf eləmir. Kişi üstün olmalıdır. Bunu anlamalıdırlar. Kişi dominantdır, kişi dominantlığını oynamaq üçün ona bir dünya dizayn etməlisiniz. Əvvəlki yüzillərin dünyası buna uyğun idi. İndiki bərabər, kişiyə bərabərlik lazım deyil, kişiyə üstünlük lazımdır. Ki o özünü kişi kimi hiss eləsin. Bunu unudublar, başa düşürsünüz? Tamam, qadın hüquq bərabərliyinə nail olmalıdır, hüquq bərabər olmalıdır. Amma kişiyə bərabərlik sərf eləmir. Kişi güclü olmalıdır, çox qazanmalıdır. Ki onun statusu olsun, onun aqressiyası, onun seksuallığına birbaşa təsir göstərir onun qazancıları da, onun gücü də. Onun fiziki güclənməsi üçün şərait olmalı, onu idmana qoymalısan sən. İnsan özünü ifadə eləməlidir, dominant olmalıdır. Erkək də o. Minillərlə belə olub. İndi isə sən onu bərabər vəziyyətə gətirsən, kompleks keçirir o. Çətin olur ona. Hiç kim indi kişini düşünmür bu açıdan. Bir müharibələr yada düşəndə, yada düşür ki, ölməyə kişilərimiz var. Məsələn, Ukraynada bütün qadınlar qaçırlar Avropaya. Kişilərə deyirlər, qayıdın, qayıdın. Siz ölmək üçün yaranmışsınız. Təbii kişi ölmək üçün yaranıb. Kişi vuruşmaq üçün, müdafiə eləmək üçün. Amma gəlin bu həyatı da biraz elə dizayn edin ki, kişi özünü də həm də kişi kimi komfortda hiss eləyə bilsin. Siz nə yapmışsınız? Sizin yaratdığınız bərabərlik kişiyə sərf eləmir. Kişi kişi olabilmeyecek. Kişi kişi olamayacaksa kadın da kadın olamayacak. Kadın mutlu olabilmeyecek. Kişi rolünü oynayan kadın hiç vaxt mutlu olabilmeyecek. Kadın müdafiye istiyor. Kadın psikoloji. Allah kişini ve kadını o kadar farklı birbirini tamamlayıcı şekilde yaradıp ki onlar yalnız bir yerde uyum sağlayabilirler. Onlar birbirinin antipodudular. Birbirine beraber değiller. Farklıdırlar. Burada farklılıkların vəhdəti var. O yüzden homoseksual aileler çok kısa ömürlü olur. Normalde mesela tədqiqatlar aparıblar Amerika'da. Bir homoseksual insan ömrü boyu 50 tane partner tanıyır ortalama. Ama normal heteroseksual seçimi olan insanlar ise uzağa başlıyor 3-4 partner tanıyır hayatında. Bazıları hiç, yalnız hayat yoldaşından başka hiç kimse de tanımır. Çünkü oradaki münasibetler uzun müddetli olmur. Stres kalır, uyum olmur. Yani kadının kişinin hayatına getireceği o güzelliği homoseksüel partner getirebilir o bir kişinin hayatına. Aynı zamanda bu lezbiyan münasibetlere de bu aittir.
İki dənə qadın birləşirlər, başıyla bir yerdə yaşamağa müdafiə hissini şey eləyə bilmir, təmin eləyə bilmir. Yəni, qadın özünü qadın hiss eləyənmir. Başlayır ki, birisi kişi rolunu oynamağa, birisi qadın rolunu oynamağa. Yəni, bu cəmiyyətin özünün, sivilizasiyanın gəlib çıxdığı nöqtənin, kompleks məsələlərin burada təsiri var və bütün bunları dəyişdirmək lazımdır. Təkcə belə danışmaqda da olmur. Gərək mühitimizi dəyişdirək ki, sivilizasiya bu şeyləri dərk eləsin və dəyişmələr aparsın ki, sonuçda bu problemi böyütməyə bilək. Məsələn, telekampaniyalar var ki, tutalım ki, bütöv bir filmlər çəkirlər artıq. Hollywoodda artıq tələb qoyulubdur ki, mütləq bir aktyor bir rol orada homoseksual olmalıdır. Bunu bizim həyatımıza daşıyırlar. Mən demirəm ki, bu heç vaxt olmuyub. Amma düşünün, tutalım, mən əskərlikdə olmuşam, məktəblərdə oxumuşam, mən belə bir şey eşitməm. Bilirdim belə bir şey nəsə var. Bunun söyüşünü eşidirdik bir oğlanlar ki, bilirdik ki, məsələn, filan söyüş filan şeyə aiddir. Amma o olayın özünü görmürdük. Əskərlikdə deyirəm, 1600 nəfərlik bir alayda xidmət göstərmişəm. Hə, bir nəfərin, o da qonşu alayda belə bir hadisənin olduğunu bizə danışırdılar. Əskərlər öz aralarında pıça-pıçla danışır. Hamımız da təəccüblənirdik. Tutalım ki, özünü gizlədən daha bir iki nəfər olaydı o 1600-ün də içində. Amma bizə dedikləri kimi 10% deyildi o. İndi isə elə bir mədəniyyət, elə adiləşdirirlər ki bunu. Onu elə adiləşdirirlər ki, insanların orientasiyası pozulur. Yenə deyirəm, insana özü olmağa yardım etmək lazımdır. Bizim yaratdığımız yaşam fəlsəfəsi isə insana özü olmağa yardım eləmir. Əksinə, özünü itirməyə kömək edirik. 12 yaşında uşağa istəyirsənsə, cinsini dəyişdirə bilərsən, əməliyyat oluna bilərsən, hüququ vermək, insanın, uşağın özünü məhv etməsi üçün bütün açarları ona vermək deməkdir. Nə qədər qəddar oldu bu dünya? Necə gəldik, çıxdıq biz bu qəddarlığa? Yəni, seks səhnələri film, kinematografiya təzə yarananda vermirdilər. Hollywood belə bunu vermirdi. Bu normaldır. İnsan seks səhnəsini görəndə, demirəm ki, pornografiya olmalı, döl falan, beşmikan, hər kəs bilir onun varlığından, agahdır. Amma bunu kütləvi mədəniyyətin içinə soxmaq, Bu elə bir qarışıqlıq yaratdı ki, psixologiyada. Təsəvvürün ki, 30-cu illərdən ta 90-cı illərə qədər o məsum filmlərin çəkilməsindən başladılar, küləklə uçurulmuşlardan. Gəldilər, çıxdılar Bazıvı İnstinkt filminə qədər. Yəni, Sharon Stone-dan oynayan. Yəni, o elə bir inkişaf, buna inkişaf deyirlər. Və mən hər dəfə də fikirləşirəm, tamam, siz o bütün tabuları qırdız, çəkildiz. İndi o Sharon Stone-un nəvələri o filmlərə baxanda nə hiss keçirir? Və yaxud da ki, Michael Douglas'ın uşaqları, nəvələri o filmə baxanda nə hiss keçirəcək? Siz travma yaşadırsınız insanlara. Əgər onlar bunun travmasını yaşamayacaqlarsa, yəni utancaqlıq hissini yaşamayan bəşəriyyət mi yetişdirmək istəyirsiniz? Bu nə eksperimentçilikdir? Mən danışıram, üzüm qızarıbdı bu mövzuya. Siz utancılıq hissindən məhrum olan bir bəşəriyyət mi yetişdirmək istəyirsiniz? Bütün seksual tabuları götürürlər. Bütün azadlıqlar, az qala 20-ci əsrdə verilən azadlıqlar, hamısı seksual azadlıq xarakterli oldu. Bundan əvvəlki minilliklərin bütün təcrübəsini heç saydılar. Hamısını repressiya hesab elədilər. Elə deyildi. Minilliklərin müdrüklüyü var. Onlardan istifadə eləmək lazımdır. İnsanın ayarları var və o ayarlarına uyğun o həyat fəlsəfəsini yaradıb yaşamalıdır. Mən çox xətalı buluram gələcək üçün də, təhlükəli buluram. Bu xaosa sürüklüyür mənəviyyatı da, İdrakın özünü də, insan idrakını nəzərdə tuturam, süni intellektin idrakını deyil, böyük bir xaosa soxmaqdır. Anlayışları qarışdırmaq, təməlləri qarışdırmaq,
utanç hissinin aradan kaldırılması. Hele ben demirəm, hamısı bir-birindən bağlıdır. Bakireliğin üzerine hücumlar gedilir. Sanki bakirəlik, məsumluq heç dəyər deyilmiş daha. Minillər de dəyər olubdu. İndi deyirlər, yo bu qadınları alçaldır. Niye alçaldır ki? Bakirəlik, məsumluq qadını, qızı alçaldır mı? Hardan çıxdı bu? Bu hansı kafanın məhsuludur? Bu alçaltma deyil. Bu onun dəyəridir. İnsan məsum olmalıdır. İnsan təbii olmalıdır. Baktığımızda, hayatımıza baktığımızda, yani yaşadıklarımıza, bazen ben öz şahsi tecrübemde, günlük hayatta izlediğim, baktığım, gördüğüm etrafta, çevrede, her şeyde bazen bir dururam ve bakıram ki ne kadar çok şeyi normallaştırmışız. Yani artık birçok şey, çok çok önceleri bizim için kabul olunması mümkün olmayan birçok şey artık bizim için norma haline gelipti. Ve bu o kadar özellikle de bu son 50 ilde medyanın, sosyal medyanın inkişafıyla birlikte çok süratli bir şekilde olur. Ve hatta bunu yani bir nece diyeyim bir açılımı bile var. Bir Amerikan bir sosyolog Overton penceresi ve yakin ki bilirsiniz Overton penceresi değiller. Yani bu ne demekti? Evvelce bir mesele hiçbir şekilde normatif olarak kabul olunmayan bir mesele var ortada. Önce bu mesele ortaya koyulur. Yani bu mümkün değil bunun hayata geçirilmesi. Sonra ikinci adımda bu radikal olarak kaleme verilir. Bu radikal bir şeydir. Hiç cüre bunu biz hayata geçirebilmeliyiz. Sonra üçüncü merhalede artık yani belki de değerlendirilebilir bir gözden geçirerek değildir. Dördüncü merhalede müsbet taraflarına bakılmaya çalışılır. Yani bunun hangi müsbet tarafları olabilir? Daha sonrasında bunun makbul olan tarafları kayda alınır. Yani bu olabilir. Bu aslında burasına vurgu yapsak daha da faydalı olabilir kimi. Sonra biraz popülerlik kazandırılır o mevzu her neyse ona. Son merhalede ise artık norma olarak kabul olunur. Yani belki de bu 6-7 merhale evveler çok uzun zamanlar alırdıysa indi günümüzde bu çok süratli bir şekilde. Yani ve bizim düşünmeye, bizim değerlendirmeye, bizim neler ise hakikatini görmeye fırsatımız kalmış. Çünkü her şey o kadar süratle değişir. Her şey o kadar süratli bir şekilde tüketilir ki biz hezmedip ve onun gerçeğini tanıyıp gerçeğinin ne olduğunu görebilme fırsatımız olmadan bir de bakırız ki, uyanırız ki biz artık bunu kabul edemişiz. Ve artık bunun hakkında söhbet ederiz. Eksini iddia etmek istemiyoruz. Çünkü bunu elediğimiz takdirde o sosyal mühitimizden biraz dışlanmış, biraz değil hatta daha bile keskin bir şekilde dışlanmış olacağız. Yani buraları çok acınacaklıydı. Ben yani aslında hal-hazırda indiki nesli değil, özümüzü değil, bundan sonra gelecek nesilleri düşündüğümde çok üzücü haller geçiririm. Çünkü biz yani insanlık olarak aslında öz yaratılışımıza, öz varoluşumuza baktığımızda çok primitif bir taraftan bakacak olsak, yani töremek, miras bırakmak, gelecek nesile bugünkü yani öz bilincimizi, şuurumuzu, bedensel formlarımızı, yani nelerimizi ise gelecek nesillere bırakmak. Ve birincisi fizyolojik olarak bu gelecek nesillere bırakmakla bağlı problemler yaşanır ve gittikçe daha da yaşanacaktı. İkincisi psikoloji, ruhsal, manevi taraftan vereceğimiz şeylerde çok sıkıntılar yaşanır ve yaşanacaktı. Yani reproduktif bakımdan hem fizyoloji hem psikoloji ruhsal tarafta dediğiniz gibi yani ciddi bir kaosun içerisindeyiz ve evveler yok muydu? Yani cinsel olarak cinsel tercihlerini tamamen yani cinsel gücünü, cinsel formunu hiç değerlendirmeyen insanlar da var idi. Yani bir insan
Belki de evlenmemeyi tercih edilirdi. Uşak sahibi olmamayı seçebilirdi. Ama bunlar kimlerdi? Mesela her inançta bu karşımıza çıkar. Mesela rahipler ya da diğer inançlardaki yani Brahmacharya dediğimiz o hayatı yaşayan rahipler var ki hansı ki o cinsel o libido potansiyeli dediğimiz şeyi istifade edememe yani onu bir ürüne, bir uşağa, bir insana çevirmemeyi seçir. Ancak bu seçimi ederken diğer tarafta da bu formu, bu gücü ne için istifade edilir? Bu tarafta insanlığa Ruhani. faydalı olmak için istifade edilir. Ruhani. Ancak aynen biz günümüzde ne görürük? Artık yani könüllü uşaksızlık kavramı literatüraya kazandırılıptı. Könüllü olarak uşak sahibi olmak istemeyen ailelerin, insanların, fertlerin sayısı çoğalıptı, haddinden artık çoğalıptı ve buradaki seçmemek sebebi o gücü başka bir yönde istifade etmekten ziyade öz hayatını, öz o tırnak arası azatlık kavramını yaşamak için seçirler. Bu o demek değil ki herkes uşak doğmalıdır, herkes çoğalmalıdır, herkes her nece de olsa dünyaya uşak getirmelidir. Yok, bunun da şuurlu bir şekilde olması ihtiyacı var. Hele hele günümüzde halihazır ki dünyada daha da şuurlanmak lazımdı belki de bununla bağlı. Ama ümumilikte yani toparlayacak olarsam eğer sözümü fizyoloji olarak, ruhsal olarak, ahlak ve maneviyat bakımından olarak bütün bunlar yani cemiyeti, gelecek nesilleri çok ciddi kaotik durumlarla karşı karşıya koyuyor. Dediğiniz gibi yani burada ele bile yok. Çok nece diyeyim, çok derin, çok köklü ve temelli çalışmalar aparılması lazımdı ki bunların karşısı alınsın ve halihazırdaki vaziyet toparlansın. Bunu da yani biz önce istemeliyiz. Yani isteyenlerin sayısı çoğalmalıdır, anlayanların sayısı çoğalmalıdır ki bu hayata geçebilsin. Yoksa her geçen de çok çetin bir vaziyettir. Doğru. Teşekkür ederim size bu mevzunun müzakeresi için. Herhalde fikirlerimizi söyledik. Dinleyenlere de teşekkürlemek istiyorum ki dinlediler bunu canlı yayında. Sağ olun Pervin Hanım'la gelen görüşler Siz de bizler sağ için. olun. Siz sağ olun Müşfik Bey. Çok sağ olun. İnşallah daha başka mevzularla yeniden bir araya geleceğiz. Çok sağ olun. Ağzınıza, yüreğinize sağlık.